görmüşsünüz, yəqin özünüz onlayn alışveriş eləmişsiniz, nə bilim kiminsə yanında kart saxlamışsınız. Mən axırda elə gəlir ki, elə bu bankın işçisindən, bankın işçilərindən kimsə bir nəfər. Xaricdə yaşayan Bank Respublikanın Azərbaycanlı müştərisi Əflatun Əliyevla qeyd münasibətdən şikayətçidir. Belə ki, Bank Respublikanın müştərisi olan həmin adamın kartına Azərbaycandan pul yükləndikdən sonra müxtəlif məbləğlərdə pul çıxarılır. Sonra şikayətçiyə Zara və digər brendlərdən alış-veriş edildiyi barədə bildiriş gəlir. Əflatun Əliyev son 3 ayda bu halla bir neçə dəfə qarşılaşıb. Mən 2-3 ayımdan qabaq hiss elədim ki, kartımdan 150 manat bir, 120 manat bir, üst-üstə hardasa 400 manat bir pul çəkdilər. Şifahi bankaya müraciət elədim ki, bəs belə bir şey var, belə bir hal var. Xahiş edirəm onun qabağını alasınız da. Bunlar başladılar mənim boynuma qoymağa ki, yox, siz yəqin özünüz onlayn alış-veriş eləmişsiniz, nə bilim kiminsə yanında kart saxlamışsınız, amma elə olmayıb da təzə almışam kartı və heç arada da mən onu onlayn istifadə eləməmişəm ki, yəni şey eləyəm, kiməsə onun kodunu göndərəm. Əflatun Əliyev banka bir neçə dəfə şikayət etsə də, heç bir tədbir görülmədiyini də iddia edir. Deməli, axşam 1250 manat kartıma pul oturub, saat 12-də. Səhər üzü saat 4-ün yarısında səhər mənim kartımdan 2 dəfə pul tartıblar. 220 manat bir, 246 manat da bir. İndi mən bunu götürdüm, mesajla yazdım mən bu bankın nümayəndəsinə ki, bəs belə bir hal var da, deyir yəqin evdəkilərdə, deyirəm ki, mən anam eləmir da onlayn alıver birincisi, ikincisi də kart məndədir. O necə onlayn alıver ola bilər ki, onun mesajı gəlməsin mənə. Belə bir dənə, bir iki dənə müraciət ondan sonra danışdı, sonra məni qoydular bloka. Qoydular bloka, indi mən bilmirəm də ki, onu necə mən çatdırım, özüm də qeydə döyürəm, ölkədə döyürəm. Onu mən necə çatdırım, mən necə bunu bu şikayətimi tutulara çatdırım ki, qardaş, bu mənim üst-üstə deyim də, haradasa 950 manat mənim pulum oğurlandı baxırıncı 2-3 ayda. Orada da yazılıb yeri. Yeri yazılıb, nə onlara, onlar deyə bilmirlər, bank demir ki, qardaş, sən bunu nə ixtiyarlamışsan bu pulu götürürsən buradan. Mən axırda elə gəlir ki, elə bu bankın işçisindən, bankın işçilərindən kimsə bir nəfər o mənim o pin kodumu verib ora. Və onlar da stabil məndən pulu çəkirlər. Elə bil ki, hər aya 300 manat pul düşür da. Ki, 3 aya 1000 manata yaxın, 950 manat nə qədərsə bu belə pul hamısını çəkiblər. Bankda heç nə eləmək istəmir. İddialarla bağlı Bank Respublika ilə əlaqə saxladıq. Bankdan bildirildi ki, hadisə ilə bağlı araşdırma aparılacaq və müvafiq tədbirlər görüləcək. Bank olaraq bizim müştəri haqqda heç bir məlumat vermək hüququmuz yoxdur, amma araşdırma aparıb müştərimizlə əlaqə saxlayacağıq. Belə hallarda Bank Respublika çox zaman müştəriyə vəsaiti qaytarır, sadəcə olaraq araşdırma vaxt aparır deyə bankdan bildirilib.